Ermənistanın görməli, gəzməli yerlərindən bəhs edən yeni reklam kliplərini çəkmək üçün kanallara ölkənin dövlət büdcəsindən külli miqdarda vəsait xərcləyirlər. Ermənistan hökuməti telekanallara bunu etməyə ona görə məcbur etdi ki, köhnə analoji reklam kliplərində yer alan arsaqla bağlı bütün kadrlar itsin konkret az xəbər verir ki, bu fikirləri erməni politoloq Armen Bağdasaryan bölüşüb onun sözlərinə görə yeni kliplərin çəkilişlərinə artıq başlanılıb. Əgər əvvəllər kliplərdə Şuşadan, Ağvəngdən kadrlar var idisə, müxtəlif erməni abidələri görüntülənirdisə, yeni videolarda bütün bunlar olmayacaq deyə erməni politoloq vurğulayıb. Həmçinin qeyd edib ki, Azərbaycan və Türkiyə ittifaqı keçmiş Azərbaycan SSR-in qalan ərazilərinin hamısının rəsmi Bakının nəzarətinə qəti şəkildə qaytarılması üçün güclü mexanizmlər yaradı.